Xankəndiyə gələn erməni deputatlar daşqalaq olunub. Qarabağ erməniləri Ermənistan ermənilərinə qarşı çıxıblar. Azərbaycan dövlətinin icazəsi olmadan ölkəmizin sərhədlərini pozaraq Qarabağa gəlmiş Ermənistan parlamentinin bir qrup üzvü Xankəndidə sürpriz üzləşiblər. Erməni mediasına istinadla xəbər veririk ki, 44 günlük müharibədə məhv edilmiş hərbçilərin valideynləri daşla silahlanaraq Xankəndidəki Ermənistan mehmanxanasının qarşısına toplaşıblar. Vətəndaş müqaviləsi fraksiyasından olan deputatlara hücum edən etirazçılar Nikol Paşinyanın rəhbərliyi etdiyi blokun üzvlərini uşaqlarının ölümünə görə ittiham ediblər. Qəzəblənmiş kütlə bəyan edib ki, Ermənistanlı deputatların Qarabağa gəlməyə haqqı yoxdur. Erməni mənbələri xəbər verir ki, vətəndaş müqaviləsinin bəzi deputatları belə məlumatlardan qəzəblənərək heç bir insidentin olmadığını iddia ediblər. Ancaq sonradan baş verənlərin təfərrüatlarda ortaya çıxıb. Məlum olub ki, həlak olan hərbçilərin yaxınları deputatların səfər qrafikini öyrəndikdən sonra onların qardaşlıq məzarına getməsini əngəlləməyə çalışıblar. Bu mənada etirazçılar İrəvandan gələnlərin yerləşdiyi Ermənistan mehmanxanasına daxil olmağa cəhd göstəriblər. Ancaq polis qəzəblənmiş insanların qarşısına alıb. Vəziyyətin gərginliyini görən İrəvanlı deputatlar qorxularından məzarlığa getməkdən vaz keçməyə qərar veriblər. Sonradan onlar Qarabağın separatçı rəhbərliyinin və mühafizəçilərin əhatəsində qəbirləri ziyarət ediblər. Qarabağdakı qondarma parlamentin deputatı David Qalstyan isə deyib ki, qəbristanlığı ziyarətlə bağlı qrafikə dəyişiklik edilib. Belə ki, ziyarət əvvəlcədən səhər saat 11-də reallaşdırılmalı olsa da saat 10-a təyin olunub. Heç şübhəsiz ki, bu qərar qəzəbli kütlədən yayınmaq üçün verilib. Beləcə, vitse-spiker Ruben Rubinyan, Aik Kondjaryan, Andranik Koçaryan, Rustam Bakoyan, Vladimir Vardaryanın Qarabağ separatçılarının müstəqillik günündə iştirak üçün Qarabağa qanunsuz səfərini elə ermənilər özləri burnundan gətiriblər.